Hörmətli Xəzər Lənkəran TV izləyiciləri, Azərbaycan Premier Liqasının 31-ci turunda Xəzər Lənkəran Qəbələni qəbul edir və komandalar artıq meydana çıxdılar. Qəbələ bugün kitabsız yaşamayaq 25 aprel oxu günü şuarayla çıxıb meydana. Alqışlanısı bir haldır və stadiondan da öz alqışını aldı. Komandalar görüşürlər və bir neçə dəqiqə sonra bu qarşılaşma başlayacaq, ətraflı danışacaq. Bugün Xəzər Lənkəran və Qəbələ. Heyətdə əlbəttə çoxlu fərqlər var, komandaların missiyası da başqadır. İndi kapitanlar görüşürlər, bugün Xəzər Lənkəranı kapitan kimi Rasim Ramaldanov çıxarıb meydana. Millinin müdafiəçisi və digər Azərbaycan millisinin digər nümayəndəsi Ruslan Abuşov Qəbələnin kapitanıdır. Və Rəyin Əsənovun start fiti beləliklə bu qarşılaşma başladı. Dərhal heyətlərlə tanış olaq, çünki bunun üçün düşünürəm ki, elə bir çox vaxtımız da olmayacaq. Bir Qəbələnin hücumunu izləyək. Az qala çox təhlükəli bir vəziyyət, Viktor Mendi qol şansını əldən verdi. Yenidən top Aleksey qaydadır. Cinaya dəyişdi Aleksey. İrfan Abbasovla Qəbələnin sağ cinahdan hücumu davam edir. Qayda pozuntusu Elvin Mirzəyev. Hakim sarı vərəqəni göstərdi. Ricardinho. Onun yanında Cavid də var idi. Sadio Tonkara. Tonkara əla şans kazandı, amma zərbəsi qapıdan bir qədər aralı keçdi. Ümumiyyətlə, qeyd elədiyimiz kimi Xəzər Lənkəranın bu oyunda itkiləri kifayət qədərdir. Raidin yoxluğu, onun yanında Sankonun yoxluğu və üstəlik belə məqamda sonuncu mərkəz oyuncusu Elşənin yoxluğu. Bunun müqabilində Elbrus Məmmədov üçün seçim eləmək çox çətin idi, amma əla bir ötürmə Ağabalar Ramazanova, onun zərbə vurması alınmadı Ağabalar Ramazanov növbəti cəhd. Bu dəfə top Bezat Tosunun əllərindədir. Kamran, Cavid Hüseynov topu ondan aldı, Aleksey Qay nə qərar qəbul edəcək? İndi Qəbələ yenidən hücumu daşıdılar sol cinaha. Ricardinho daxil oldu cərmə meydançasına, ötürməsini də verdi, amma müdafiə qaytardı bu topu da. Ramaldanov, Tərlan topu uzaqlaşdırmaq istədi, onda uğursuz alındı. Cavid Hüseynov ötürməsi Bəxtiyar Soltanova, Bəxtiyar Soltanovun zərbəsi və Tərlan yerindədir. Cavid Hüseynov ötürməsi Ekigo keçə bildi Kamranı və daha sonra yenidən Ekigo'yu yiyorsun və Tərlan. Bravo! Bax, bu kombinasiyanın yekununda Tərlan yerində, vaxtında müdaxilə etdi və Roman Grigorçuk'u təsəbləşdirdi. Bax, bu fərdi reydləri deyirdi. Kamranı ardınca da digər futbolçuları keçdi, ötürməsini verdi və kombinasiyanın növbəti son dayanacağı özü oldu. Viktor Mendi, yenə Tərlan. Və bayaqki fikrimi də tamamlayım. İlk hissə ərzində əsas müşahidə edilən pozitiv məqam ondan ibarətdir ki, boşda qalan futbolçu çox azdır. Çox azdır. Və indi qayda pozuntusu. Elvin və qırmızı vərəqə aldı. Bəxtiyara qarşı qaydanı pozdu. 0-0. 12-14 dəqiqədən sonra görüşürük. Beləliklə dostlar, Xəzər Lənkəran Qəbələ maçının ikinci hissəsindən yayımı davam etdiririk. Skala Takiya və Rasim Ramaldanovdan ibarət olacaq mərkəz xətti. Ruslan Zəfərov isə oynayacaq dayaq zona oyuncusu kimi, dayaq yarım müdafiəçisi kimi Tural Cəlilovla birlikdə. Komanda bir futbolçu. Əskilib və indi oy, mindi, ötürdü Cavid Hüseynova, Cavid Hüseynov zərbəsi və qol. Ani bir səhv və Cavid Hüseynov hesabı açdı.
diqqətli olmaq lazımdır. Biz ilk hissədə qeyd elədik individual səhvlər minimuma enib, amma bu gol məhz individual səhvin bəhrəsi idi. O Viktor Mendy elə bir vəziyyətdə qaldı ki, başını qaldırması gol üçün kifayət eləyirdi. O da qaldırdı və Cavid Hüseynovu gördü. Hüseynov da Tərlana heç bir şans vermədi. İlyas Skala diqqətli olmaq lazımdır. Qəbələnin pressingi var. Skalanın ötürməsi əla. Ağabala Ramazanov istiqamətində. Ramazanovdan Sadio'ya. Sadio yayındı. Sadio. Yubatlı hücumu və daha sonra qayda pozuntusu. Skala canlı səhvdə deydi top. Bəli, əllə oyun iddiası var. Hakimsə bildirir ki, hər şey qaydasındadır. Oynamaq lazımdır. Müdafiədəki belə səhvlər komandanın nəinki hücum qurmasını ləngidir, rəqibə də siqnal verir, rəqibə də mesaj verir ki, buyur, hücum təşkil elə. Dürfan Abbasov. Abbasov özü zərbə vurmaq qərarına gəldi. Kazım. Kazım topu ötürdü. Ağabala Ramazanova. Ramazanov çatdı topa. Ramazanov irəliyir. Ağabala birbaşa topu göndərdi qapıya, amma Bezatosnu üçün bu heç bir təhlükə kəsb etmədi. Ekigo, Ricardinho, Cavid. Ekigo, Mendy, Gay. Yenidən Ekigo. Bəli, bax gördüyünüz kimi 2-3 ötürmə. Daha sonra top qayıdır Qaya. Onun müdafiə arxası ötürməsi və nəticədə təhlükə. Qəbələnin ikinci hissədə elədiyi budur. Topdan müdafiə xəttində tez qopmaq lazımdır. Tonkara əla, əla sıyrıldı iki qayıyosundan. Tonkara irəliyir. Sadio Tonkara Ağabala Ramazanov. Ağabala ötürməsiz sağa Kazım. Dirin üstündən keçdi top. Maraqlı idi əslində, eləmək lazımdır. Skarla, İlyas və ona qarşı qaydanı pozdu Bəxtiyar Sultanov. İlyas da ciddi deyəsən zədə aldığını bildirir. Hər halda biz onun fəryadını eşidirik buradan. Boş ərazi var mərkəzdə. Aleksey Qay irəliyir. Cavid, Qay. Və fikir verin, axsaya İlyas topun arxasıca qaçırdı. Çox maraqlı bir andı. Da bravo İlyas. Sırf buna görə alqışlamaq lazımdır bu futbolçunu. Və indi hiss eləyirik ki, çətin də ona yerimək, amma bəli, nəhayət İlyas meydana tərk elədi. Tonkara, Skala. Hələ təəssüf hissi keçir. Buna baxmayaraq hələ korner var və hələ gol vura bilərsən Adrian. Hələ şans var. Tribunalar coşdu. Gol gözləyirlər Xəzərli Ənkərandan. Bax, belə mənzərəni görmək çox xoşdur. Ruslan. Və burada nə baş verdi? Qarışıqlıq. Amma sonda Qəbələ futbolçuları uzaqlaşdıra bildilər topu. Hər halda penalti gözləntiləri var idi, aydın məsələdir. Amma yenə növbəti bir səhv və Cavid Hüseynova ötürmə. Aleksey Qaydan Hüseynov. Yenidən Aleksey Qay. Qayın zərbəsi təhlükəli alındı. Sadio Tonkara Bəxtiyarı geridə qoydu, amma Bəxtiyar yenidən o izləməkdə israrlıdır. Maxsun, Sadio, Ağabala Ramazanov qapını düşündü. Dmitri Bezatosnoy diqqətli olmalıydı. Düzdür, kiçik də olsa hər halda bir təhlükə yaşandı maçda. Oyun qızışdı bir növ. İhyasun, Ricardinho,
Elvin Cemalov, Ürfan Abbasov. Ürfan Abbasov'un ötürməsi Bəxtiyar Sultanova. Bəxtiyar Sultanov və diqqətli idi qapısında Tərlan, topu uzaqlaşdırdı. Buna baxmayaraq hücum davam edir Aleksey Qayla. Ricardinho birbaşa zərbə Kamranın ayaqlarından, hətta dabanından döndü top. Arda-arda qarşılıqlı təhlükəli vəziyyətlər və oyun davam edir. Tamamilə Qəbələ arxa xəttdədir, müdafiədədir. Göndərildi top cərimə meydançasına. Amma qarşılayan olmadı və maç yekunlaşdı. Oyun sona çatdı. Bizimlə olduğunuza görə təşəkkürlər. Sağ olun.